Elvin Əbülfəzoğlu Abdurrahmanov oktyabrın 1-i Qəbələnin Əmirvan kəndində doğulub. Tale ilə gətirib ki, Elvin oktyabrın 2-si həyata əbədi gözlərini yumub. Elvin cismən aramızda olmasa da, onun göstərdiyi qəhrəmanlıq nümunələri, igidlik, cəsurluq bir çoxlarına örnək oldu. Elvin Abdurrahmanovun vətən sevgisi o qədər yüksək idi ki, o anasına son zəngində demişdir: "Ana, mən vətənin oğluyam." O bilirdi ki, vətənin Elvin kimi qorxmaz, igid oğullarına ehtiyacı var. Xüsusi təyinatlı qüvvələrin geziri olan Elvin Abdurrahmanov sentyabr ayının 27-si başlanan vətən müharibəsində ön sıralarda döyüşürdü. Elvin Abdurrahmanov oktyabr ayının 2-si Füzuli istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olur. Elvin Abdurrahmanovun anım günü ilə əlaqədar müəllifi Pünhan Əfəndiyev olan Uğrunda Ölməyəcəyim Bayrağın Kölgəsinə Sığınma adlı kitabın təqdimat mərasimi keçirilib. Tədbirdə şəhidin ailə üzvləri atası Əbülfəz Abdurrahmanov, anası Elmira Abdurrahmanova, qardaşı Elçin Abdurrahmanov, yaxın qohumları, şəhid ailələri, qazilər, kənd sakinləri və sair şəxslər iştirak ediblər. Öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib, daha sonra şəhidlərin xatirəsi bir dəqiqəli sükutla yad olunub. Daha sonra şəhidin ruhuna Quran ayələri oxunub, sonra Elvin Abdurrahmanovun həyatından bəhs olunan video çarx tədbir iştirakçılarına nümayiş olunub. Cənab Müzəffər Ali Başkomandan, mən Azərbaycan Xüsusi Təyinatlı Qüvvələrinin görünməyən fədailəri olaraq, bordo beretləri və mavi beretlə adında söz verirəm ki, Azərbaycan dövləti və xalqının maraqları naminə düşmənlərimizi hər zaman, hər yerdə məhv etməyə daim hazır olacaq. Xüsusi təyinatlı qüvvələr üçün dövlətimizin və xalqımızın qüruru müqəddəsdir. Vətən uğrunda qan tökməyə. Tədbirdə söz şəhidin ailə üzvlərindən Əbülfəz Abdurrahmanov və Elmira Abdurrahmanovaya verilib. Hər birimiz bilir ki, uca zirvədir. Hamı ora can atır. Necə ki, oxuyanda insan balacalıqdan oxuyur, elmin zirvəsinə, ən yüklərə, kosmosa qədər ucalmağa çalışır. Amma qəhrəman, vətəni sevən oğullar bir çoxları hərbiyə başladığı gündən bilirlər ki, ən uca zirvə şəhiddir. O adam şəhid olsa ömür boyu Azərbaycanın tarixinə yaşayacaq. Bax, onlardan biri də Elvin idi. Elvin hərbiyə başladığı gündən, xidmət etdiyi, xüsus təyinatları xidmət etdiyi gündən demək olar ki, həmişə o amaldan, o məqsədlə yaşayıb. 27 sentyabrda səhər tezdən mənə zəng edib, məndən xeyir dua aldı. Mən də elə bildim ki, bu ev alıb, yəqin ev üçün xeyir dua. Dedi, bismillah eləmişi, xeyir dua ver. Şaşıb qaldım, məcbur elədi ki, yox, sən mütləq xeyir dua ver, hər şey yaxşı olacaq. Mən də dedim, xeyirli olsun. Şəhid nə deməkdir? Yüksək bir zirvə deməkdir. Şəhid əl çatmaz bir zirvədir. Mən özüm də şəhidlər haqqında danışdığım an, sanki Elvin gözümün qabağına gəlir və onun o qədər yüksək bir zirvədə olduğunu hiss edirəm ki, mən özümü də onun yanında hiss edirəm və bəlkə o zirvəyə çoxları əl atmaq istəyir. Əl atır, amma çata bilmir. Bu zirvədəki kimi hiss edirəm. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm. Tədbirdə Qəbələdən olan şəhid ailələri çıxışlar ediblər. Bununla yanaşı biz gurur duyuruq, bəli, övladlarımızdan gurur duyuruq və gurur duyacaq.
eşk olsun Azerbaycan'ın beni oğullarına. Ben elvinden söz açmasam, söz kalbimi deler çeker. Elvin seven her bir ocak, köz kalbimi deler çeker. Öbes yere demeyipler, elin gözü terazidir. En azından bir terazi göz kalbimi deler çeker. O bir elin er oğludur, eri er tekmen öymesen. Öz vicdanım, namusarım, öz kalbimi deler çeker. Sonra söz rayonlardan gelen şehit ailelerinin üzüvlerine verilib. Şəhidlər hər biri bir-birinə bənzər, xarakterizə, döyüş səhnələri, döyüşləri bir-birinə bənzəyir hər. Allah məkanları cənnət eləsin. Bizim xüsusi təyinatlı qüvvələrimizlə bərabər səfərbərlik çağırış xidmət üzrə olan döyüşçülərimiz həmən Ohanyan səddini bir göz qırpımına keçərək hər bir istiqamətdə irəliləməyə başlamışdı. Onların qanı bahasına, canı bahasına bu günləri biz torpaqlarımıza ayaq qoymuşuq, bayrağımızı rayonlarımızda dalğalandırmışıq. Tədbirdə iştirak edən digər strukturların nümayəndələri söz alıb. Mən himn uğrunda, vətən uğrunda, bayraq uğrunda şəhid olan şəhid ailələrimizi bir gürültülü alqışla alqışlamağınızı istəyirəm. Çünki onlar bu gürültülü alqışa layiqdir. Həqiqətən biz bu mücadiləmizdə bir çox şəhid verdik. Təbii ki, şəhidlərin dəyərini az öncə qardaşlarımız okudular. Quran-ı Kerim ayəsi ilə bizə təkrar xatırlatdılar. Uca Allah Quran-ı Kerimdə belə buyurur. Bismillahirrahmanirrahim. وَلَا تَقُولُوا لِمَنْ يُقْتَلُ فِي سَبِيلِ اللّٰهِ اَمْوَاتٍ بَلْ اَحْيَاءُ وَلَكِنْ لَا تَشْعُرُونَ Allah yolunda Allah üçün öldürülənlərə, şəhid edilənlərə ölülər deməyin. Ben bütün üzvlərimiz adından bütün analara, atalara səbir diləyirik. Tanrı hər birimizə dözüm, səbir, iradə versin. 24 yaşından bir gün artıq yaşadım. Dastana döndü sənin müqəddəs şəhid anın. Sənin nəslində vardı qəhrəman, mərd oğullar. Vətənə xidmət etdi şərəf, qeyrət də onlar. Sən də yurdunu sevən bir cəngavər oğuldun. Belə də olmalıydı, axı igid oğuldun. Vətənə qurban verən, vətənə fəda edən şəhid balalarımızın ruh qarşısında baş əyirəm. Biz həmin şəhidlərin, məhz sizin yetişdirdiyiniz həmin şəhidlərin hesabını bugün qürurla danışırıq ki, Qarabağ Azərbaycanda. Biz bütün şəhidlərimizin qarşısında baş əyirik. Onların valideynlərinə Allahdan səbir diləyirik. Biz sizə nə qədər eləsək, borçluyuq. Tədbirdə vətənpərvərlik mövzusunda şeir nümunələri səsləndirilib. Ata, evə gəlirəm. El obaya haraysan. Həyətin qapısını açıq saxla. Biraz da qaldır göyə, biraz da qaldır göyə divardakı bayrağı, bayrağın tərpənməsi, duşa geçsin hər kəsi. Zəfərlərin çox olmuş, 30 ildə bu təkdir, qəzəblərdən, kinlərdən doğulmuş bir mələkdir. Düşmən istikamını dağıdan bir fələkdir. Əhsən olsun yurdumun o mərd oğullarına. Canını qurban verən cömərd oğullarına. Sonda tədbir iştirakçılarına uğrunda ölməyəcəyim bayrağın kölgəsinə sığınma adlı kitab təqdim olunub.
Elvin Abdurrahmanov Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissədə qarşısına qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamlarına əsasən vətən uğrunda cəsur döyüşçü Cəbrayılın azad olunmasına görə medalları və Azərbaycan bayrağı ordenina layiq görülmüşdür. Aydan Həmidqızı, Mehtab Basov, Qəbələ TV.